Salam, siz Real TV'də fermerin real dostuna baxırsınız. Mənim adım Ruslan Zeynaldır. Bizim bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi tərəfindən, daha dəqiq desək, Aqrar Kredit və İnkişaf Agentliyi, AKİA'nın dəstəyinlə ərsəyə gəlir. Bugün çox maraqlı mövzulardan danışacaq, amma əvvəlcə Aqro xəbərləri izləyək. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin təşkilatçılığı ilə Axsafa rayonunda növbəti Aqrar İnnovasiya Festivalı keçirilib. Axsafa Aqrar Sənaye Kompleksində keçirilən festivalda Elmi Tədqiqat İnstitutlarının mütəxəssisləri, alimlər, fermerlər, rayon icra hakimiyyətinin məsul şəxsləri, aqrar sahədə fəaliyyət göstərən yerli şirkətlərin nümayəndələri iştirak ediblər. Aqrar innovasiyaların təbliği və təşviqi fermerlər və sahibkarlar arasında işgüzar əlaqələrin genişləndirilməsi istiqamətində keçirilən festivalda yerli şirkətlər innovativ suvarma texnikaları, müxtəlif təyinatlı çoxfunksiyalı dronlar, zərərvericilərə qarşı yeni mübarizə vasitələri, kənd təsərrüfatı üçün alternativ enerji mənbələri, həmçinin yeni təşəkkül tapmış yüksək məhsuldarlıq göstəricilərinə malik yem bitkiləri kimi innovativ məhsul və texnologiyalarını nümayiş etdirib. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyi və Xaçmaz Rayon İcra Hakimiyyətinin təşkilatçılığı Azərbaycan Gilə Meyvə İstehsalçıları və İxracatçıları Asosiasiyası ilə əməkdaşlıq çərçivəsində Azərbaycanda ilk dəfə olaraq Albalı və Gilas Festivalı keçirilib. Festivalın keçirilməsində məqsəd fermerlərin yetişdirdiyi albalı və gilas növlərini nümayiş etdirmək, fermer və sahibkarlar arasında işgüzar əlaqələri genişləndirməkdir. Qeyd edək ki, albalı gilas festivalının Xaçmaz rayonunda keçirilməsi təsadüfi deyil. Ölkə üzrə gilas bağlarının 35%, istehsal olunan gilasın isə 42% Xaçmaz rayonunun payına düşür. Açılış mərasimindən sonra festivalın qonaqları kənd təsərrüfatı şirkətlərinin təqdimatlarını izləyib. Milli kulinariya nümunələri və xarici ölkələrin mətbəxləri ilə tanış olublar. Festivalda mədəni etnografik tədbirlər, ağır atletlərin çıxışı, müxtəlif əyləncəli yarışlar və müsabiqələr təşkil edilib. Festival zamanı mütəxəssislər tərəfindən kənd təsərrüfatı məhsul istehsalçılarına məsləhət xidməti də göstərilib. Verilişimiz davam edir, əziz tamaşaçılar, əziz fermerlər. Bugün taxıl mövzusundan danışırıq. Artıq bir müddətdir ki, ölkəmizdə taxım biçini başlayıb, sahələrdə vəziyyət nə yerdədir, xüsusən də kombaynlarla bağlı söhbət eləyəcəyik. Kombaynla bağlı mexanizatorların hansı çatışmazlıqları var? Bax, bu mövzunu danışmaq üçün birinci qonağımı böyük məmnuniyyətlə sizə təqdim eləmək istəyirəm. Agroservis Açıq Səhmdar Cəmiyyətinin sədrinin müşaviri İsrafil İsmayılov buradadır. İsrafil müəllim, salamlayıram sizi, fermerlərin görüşünə xoş gəlmişsiniz. Xoş gördük. Əvvəlcə istəyərdim başlayaq ondan ki, taxıl biçini zamanı mexanizatorlardan hansı keyfiyyət tələb olunur? Yəni, onların qarşısına qoyulan şərtlər, tələblər nədən ibarətdir? Biz agroservis açıq cəmiyyəti olaraq istifadəmizdə olan taxıl yığan kombaynlardan fermerlərə xidmət göstərmək, sahələrin taxılını biçmək üçün mexanizatorlarla müqavilə bağlayırıq və bu mexanizatorlar kombaynları idarə edir, fermerlərin sifarişini yerinə yetirir. Mexanizator ilk növbədə idarə etdiyi kombaynın quruluş xüsusiyyətlərini bilməlidir, nizamlamalarını bilməlidir, əgər orada ehtiyac yaranarsa, ehtiyac hissələrinin dəyişdirilməsini bilməlidir və vaxtı-vaxtında iş prosesində, işdən sonra, mövsüm ərzində haqlayan kombaynlara texniki xidmət aparmağa bacarır. Qulluq göstərməyə bacarmalıdır. Bu bir növ, yəni bizim bildiyimiz sürücüdür, şoförd öz maşınına qulluq eləməlidir. Təbii. Yağı, suyu və sər və ilaxır. Və digər tərəfdən ən vacib olan, bilirsiniz ki, taxıl o da çox həris olduğu üçün təhlükəsizlik məsələlərinə həm özünün təhlükəsizliyini, ətrafda olan insanların təhlükəsizliyini, həm də yanğın təhlükəsizliyini ciddi olaraq gözləməyə bilməlidir. Bunlar hamısı mexanizatordan təbii. Bəli, təbii, əlbəttə ki, bunlar kombaynın işi zamanı baş verən məsələlərdir. Bütün bu qaydaların hamısını bilməsi vacibdir. Bəli. Yaxşı, mexanizatorların öyrədilməsi prosesi aparılırmı? Yəni, təbii ki, onların bəlli bir təcrübəsi var. İllərdir mexanizator kimi fəaliyyət göstərən, kombayn sürən insanlar var, fermerlər var. Amma bilmədikləri şeylər də ola bilsin ki, onu yəqin ki, öyrədirsiniz. Təbii, biz ənənəvi olaraq
biçin öncəsi, demək bizim gətirdiyimiz yaxud da bizim bazalarımıza gələn yeni kombaynlar olanda mütləq onları mexanizatorlara təlim kursları pulsuz, yəni agroservisin özünün hesabına demək təşkil edirik. O kurslar hansı ki, demək fermerin özünün istəyindən asılı olaraq özü də ola bilər, istədiyi mexanizator da ola bilər. Onlar kombayn istehsal edən firmanın öz işçiləri tərəfindən və artıq əvvəlcədən hazırlanmış bizim yaxud da Respublikanın digər rayonlarında bölmələrimizdə olan mütəxəssislərin iştirakı ilə təlim kursları keçirir və bu təlim kursları birinci növbədə o yeni texnikanın yeniliklərini mənimsəməyi, onlardan istifadə qaydalarını mənimsəməyi həmin kurslarda, demək təlimlərdə mexanizatora çatdırılır. Kombaynlarımız yenilənir, yeni innovativ texnika texnologiyalar gəlir. Ona görə də o mexanizatorlar o kursu təlimi keçdikcə həmin yenilikləri mənimsəyir ki, o daha səmərəli istifadə edə bilsin. Epizod var ya, bu bəli. Biçindir də, düzdür mü? Bəli, biçindir. Elə istəyirsiniz kadrların üzərində izah eləyə bilərsiniz. Bu kombaynçı, yaxşı kombaynçıdır yoxsa yox? Burada kənar, taxılın kənarları biçilir, gördüyünüz aha kimi. Bu, taxıl biçinin hazırlıq ərəfəsindədir. Çünki kənarda bir sahələr görürsən, kələşötür olur, çirintili, çıxıntılı olur. Bəli. Orada suvarma axları olur. O suvarma axları mütləq doldurulmalıdır ki, kombayn hərəkəti zamanı normal digər nəqliyyat vasitələri hərəkət edərkən heç bir maneəyə rast gəlməsin. Hı-hı. Və burada o sürətin tənzimlənməsi nədən ötürüdür? Bilirsiniz ki, hər bir kombayn özünün buraxılış qabiliyyəti var. Yəni, bir saniyə ərzində 10 kilo, 12 kilo, 15 kilo dən kütləsi buraxa bilir. Bəli. Ona artıq dən kütləsi daxil olduqda baraban ona gücü çatıb, çatdırıb döyə bilmir. Onda baraban boğulur. Belə hal olanda dayanır və vaxt itkisinə səbəb olur. Eyni zamanda mexaniki zədələnmələr olur. Buna görə kombaynın sürətini elə tənzimləmək lazımdır ki, o həmin vaxt dediyim məsələlərə rast gəlməsin. Bu, mütləq vacib olan əsas şərtlərdən biridir. Maraqlı qadırdır. Bax, bunu bu, son dövrlərin ən müasir texnikalarından biridir. Bu texnik kombayn dağlıq və dağətəyi rayonlarda taxılın biçilməsi üçün istehsal olunmuş kombayndır. Bunun özəllikləri nədir? Fikir verdiyiniz kimi, kombayn mali sahədə durubdur. Onun cəhrəsi durduğu sahətə nəzərən yenə özünün maliyyini dəyişə bilir. Bəli. Yəni, durduğu sahədən yox, biraz da artıq maliyyətə işləyə bilər. Eyni zamanda onun arxa təkərləri də eyni zamanda kombaynın özünün deyək ki, bütün kombaynın gövdəsini üfüqi vəziyyətdə saxlaya bilir. Bu nədən ötürüdür? Bilirsiniz ki, belə kombaynların bunkerlərində 2 ton yarım, 3 ton, hətta 4 tonə yaxın taxıl olur biçin zamanı yığılanda. O mali səviyyədə olanda həmin o taxıl bunkerdə axıb əks tərəfə müqavimət yaradıb kombaynı aşıra bilər. Ona görə də kombaynın həmin səviyyədə düz durması, təhlükədən sovuşması üçün onun çərçivəsi kombaynı düz saxlamağa imkan verir. Bu kombaynları biz son il gətirmişik, açıq deyirəm. Və bunu bizim mexanizatorlarımız artıq 2 mövsümdür ki, istifadə edirlər. Bunun ən gözəl deyək ki, tətbiq sahəsindən ibarətdir ki, o biri kombaynların işləyə bilmədiyi sahələrdə bu kombaynlardan istifadə olunur. Və bunu da biz xüsusi olaraq mexanizatorlara təlim keçirik ki, onlar öyrəniblər istismarını, quruluşunu və belə hallarda istifadə qaydalarını. Amma mən sizə deyim ki, ümumiyyətlə, yüksək dağlıq şəraitində belə böyük qabaritlə malik, baxırsınız, bunun qabariti çox böyükdür. Bəli. Yüksək qabaritlə malik olan belə kombaynların yüksək yamaçlıqlarda işləməsi də özü də təhlükəlidir. Ona görə də bizim dövlətimizin apardığı siyasət, Kənd Təsərrüfatı Nazirliyinin apardığı siyasət ondan ibarətdir ki, bitkilərin demək rayonlaşdırılması məsələsi mühümdür. Yəni yüksək dağlıq şəraitində əgər taxılı səpmək asandırsa, onu biçmək çətin olacaq. Bəli. Yığmaq çətin olacaq. Onu nəzərə almaq lazım. Onu nəzərə alıb o dağlıq yüksək dağlıq şəraiti üçün münasib olan bitkinin əkilməsi daha məqsədə alınmalı. Bəli, bu çox vacibdir. Vacib olan digər məsələ isə bizim fermerin real dostunda fermerlərin suallarını səsləndirməkdir. İcazənizlə indi o suallardan birini fermer soruşur rubrikasında eşidək. Siz onu cavablandırın, sonra söhbətimizə davam edəcəyik. Mən Hüseynov Yusif, Yevlax rayonu Kövər kənd sakini. Sualım ondan ibarətdir ki, yeni dağ kombaynların üstünlükləri nədən ibarətdir? Aranda biçimlər zamanı bu kombaynlardan istifadə etmək olurmu? Dağ kombaynları deyəndə biz dağlıq şəraitində işləmək üçün nəzərdə tutulmuş kombaynları, yəni onun təhlükəsizliyini təmin edən əlavə innovativ texnologiyalar var burada. Onun, yenə deyirəm, biçən hissəsinin maliyyinin təmin olunması, onun gövdəsinin üfüqi vəziyyətdə saxlanması, yamaçda, yenişdə,
yoxuşda və üfüqü sahələrdə işləmək üçün bunun mexanizmləri kifayət qədər vardır. Əlbət ki, əgər bu dağlı şəraitində işləyə bilirsə, bu kombayn düzənli şəraitdə böyük məmuniyyətlə işləyə bilər. Yəni, bunun elə bir məhdudiyyəti yoxdur ki, bu ancaq dağlı şərait. Sadəcə olaraq, bunun o mexanizmləri düzənli şəraitində tətbiq olunmayacaq. Üfüqü vəziyyətdə olduğu üçün nə çərçivəsini göründüyü kimi formada üfüqü vəziyyətə gətirmək lazım deyil, nə onun cəhrəsini dəyişdirmək lazım deyil. Adi kombayndan işləyən formada yenə öz işini davam etdirəcəkdir. Amma müsbət tərəfi ondan ibarət ki, bu universal kombayndır. Versal. Həm dağlıq şəraitində, həm düzənlikdə, həm dağətəyər rayonlarda böyük keyfiyyətlərə malik olan və özdə itkisiz dəniz ədələnmədən itkisiz yığan kombayn. Çox maraqlı manevrlar edir bu kombaynlar. İsrafil müəllim, bax müraciətlər çox olur ki, kombayn çatmır, kombayn yoxdur, bizim bölgədə kombaynla bağlı çətinliyimiz var. Fermerlərdən, yəqin ki, sizin özünüzə də belə müraciətlər daxil olur. Bax, bu çatışmazlıq olanda həmin məsələni dərhal necə həll edirsiniz? Bu günləri bizim respublikamızda 964.712 hektar taxıl əkilib. Onun təxminən 570 min hektarı buğdadır, 380 neçə min hektarı arpadır. Və bilirsiniz ki, bizdə taxılın 65%-i düzənli ərazidə əkilir. Onun 28-29%-i dağətəyi rayonlarda əkilir. 1-2%-i dağlıq ərazidə əkilir. Deməli, taxılın əsas kütləsi haradadır? Düzənli ərazi. Aran rayonlarında. Biz bütün kombaynları həm özümüzün, həm də lizinqə verilmiş, vaxtilə fərdi insanların, özəl servislərin ixtiyarında olan kombaynlar hamısı ilk olaraq ilk yetişən yerə yönəlir. Yəni, Aran bölgəsinə yönəlir. Dislokasiya olunur Aran bölgəsinə, oradakı taxılı biçirlər. Bu əvvəlcədən bilinir də, onsuz da. Əlbəttə taxıl, bəli, onun ənənəvi bir bəlli bir informasiya var ki, harda taxıl tez yetişir, bütün kombaynlar istər-istəməz ora mobilizasiya olunur. Hər bir rayonda həm özəl sahibkarlar, həm aqroservisin cəmləşdiyi bir ümumi bir kombayn sahibi var. Bu kombaynlar ilk olaraq həm Aranda olanlar, Dağətəyi rayonunda olanlar və Dağət rayonunda olanlar. Ona peredislokasiya deyirlər, yəni yerini dəyişmək gəlib Aran rayonlarında biçində iştirak edirlər. Və bilirsiniz ki, ilk olaraq arpa yetişir. Arpanın yetişməsi ilə buğdanın yetişməsi ilə təxminən 10-12 gün fərq var. Bəli. Bu 10 gün müddətində biz çalışırıq ki, arpanı biçib insanlara təhvil verək. Və bu gündə biçilən 420 min hektar taxıl ki, biçilibdir, onun 286 minə yaxını artıq arpadır. Yəni, arpa 140 min hektar demək, buğda biçilibdir, qalanı da arpadır. Artıq 75%-ə yaxın arpa sahələri biçilibdir. Və proses də gedir. Proses də davam edir. Və bu, niyə belə olur? Biz önəmi veririk arpaya. Arpaya ona görə ki, arpa vaxtı, yəni yığım vaxtı keçdikdən sonra tez itkə gedən bitkidir. Yəni quruduqdan sonra onun sümbülü dibindən qırılır. Bir balaca külək əssə, ya yağışlı hava olsa, onun sümbülü dibindən qırılır. Yəni vaxtında eləmək lazımdır. Kövrək bitkidir. Ona görə arpanı tez biçib götürmək lazımdır. Amma buğda bir qədər lap 12 gün, 15 gün geciksə belə, o əksinə daha da çox qidalanır, daha çox minerallanır, tərkibi zənginləşir və çəkisi ağırlaşır. Yəni məhsulları artır. Ona görə buğdanın yığımına bir o qədər tələsməyə ehtiyac yoxdur. Amma siz dediyiniz suala gəlin. Suallar nədən yaranır? Kombayn. Hava iqlim şəraiti bilirsiniz ki, bu iyun ayının axırına yaxın biraz yağıntılı keçdi. Yağıntı keçsə də kombayn işləyə bilməz. Həm saha islanır, kombayn da orada işləyə bilmir. Ona görə bir qədər gecikmələr yaranır. Təəssüflər olsun ki, bəzi hallarda fermerlər, indi hamısını mən demək istəyirəm, bəzi fermerlər bu növbəliyi gözləmir. Kombayn eyni zamanda bir fermerin sahəsində çalışa bilər, eyni zamanda. İndi bu sahəni biçib qurtardıqdan sonra o biri fermerin sahəsinə keçə bilər. Təəssüf olsun ki, bəzi ləngimələr olur bəlkə. Ləngimələr onu dediyim kimi. Ona narazılığın səbəbi odur. Bəzən işi elə təşkil edirlər. Çünki digər də, yəni digər fermerin də mən əminəm ki, o fermer deyir ki, sual verin də, bax mən o sualı verim. Digər fermer də maraqlıdır axı, İsrafil müəllim ki, onun da sahəsi biçilsin. Sizin sahənizdə gecikmə olanda mənim sahəmdəki məhsul qalır sahədə. Təbii. İndi mən elə bax ona gətirirəm ki, məsələn, mən fermerəm, taxılımı biçmək istəyirəm. Kombayn gəlibdir, kombayn bu kəri dolubdur, onu boşaltmaq üçün avtonaqliyyat lazımdır. O avtonaqliyyat vasitəsi olmadığına görə kombayn gözləyir, işləyə bilmir. Bunları koordinasiya sürətli eləmək olurmu? Bunu eləmək üçün fermer özü çalışmalıdır ki, kombayn sifariş verəndə özünün varsa avtomobili gəlməlidir, yaxud kombaynlar özü gətirməlidir maşını ki, bu bunkerdə olan kimi boşaltsın. Bəli. Bu bir məsələdir. İkinci bir tərəfdən bir də görürsən ki, kombayn bir sahədə işləyəndə növbədə durub tutaq ki, misal üçün deyirəm, qanunla bir 30-40 km məsafədə olan başqa bir
fermer. O mütləq israr edir ki, mənim sahəmi gəlib biçsin. İndi təsəvvür edin, 40 kilometr o yüzə, 40 kilometr bu yüzə. 80 kilometri kombayn, 20 kilometr saatlə torpaq yolundan gəlib gəlməsi üçün 5-6 saat vaxt lazımdır. Bu 5-6 saatda bu yanında olan fermerlərin hamısının sahəsini nəyə bilər? Biçə bilər. Bax, bu nöqtəyi nəzərdən bizim insanlarımızda bir qədər tolerantlıq lazımdır, bir qədər səbir lazımdır. Bizim ölkəmizdə bu dəqiqə 1800-dən çox kombayn var. 1800-dən çox kombayn var. Hazırda bu dəqiqə mövcud olan kombaynların 400-ə yaxını fermer dislokasiya olunub. Cəlb olunub, harada sürətli biçin gedir ora. İndi aranırsan 65% biz dedik taxıl biçəndən sonra həmin kombaynlar predislokasiya olunacaq, yerini dəyişəcək daha təyir ayına. Niyə? Taxılın yetişməsinə görə yer dəyişmə deyilir buna. Bəli. Taxıl yetişdikcə kombaynlar ora qalxır. Taxıl yetişdikcə kombaynlar ora qalxır və ümumilikdə biz bu prosesi demək kombaynların dislokasiyasına nəzarət etməklə həyata keçirdik. Bu nəzarətlə bağlı sizdən sonra digər qonaq da var, elə Agroservis. Açıq Səhmdar Cəmiyyətlə əməkdaşıdır. GPS sistemləri quraşdırılır, xüsusi bir koordinasiya mexanizmi var. Ondan təbii ki, digər qonaqla da danışacaq. Yekun olaraq çox qısa istəyirəm danışaq İsrafil müəllim nədən? Taxıl ölkəmiz üçün strateji bir məhsuldur. Dünyada baş verən qlobal məsələlər göstərdi ki, biz bu sahə ilə bağlı xüsusi addımlar atmalıyıq ki, dövlətimiz tərəfindən bu addımlar atılır və bunu Kənd Təsərrüfatı Nazirliyi də icra eləyir. Ümumiyyətlə, istəyərdim ki, bu sahədə yaxın gələcək üçün hər hansı bir planlar varmı, hansı məsələlər var? Çox qısa bu məsələ ilə də bağlı fikirlər. Siz çox yerində bu sualı verdiniz, mən təşəkkür edirəm. Bilirsiniz ki, bugün dünyada bu baş verən hadisələr çərçivəsində ərzaq qıtlığı yaranıb, qiymətlər artıbdır. Və həmin artmış qiymətindən də məhsulu gətirmək çətinliklər törədir. Bəli. Və biz özümüzü təxminən 60-65% taxılla özümüz təmin eləyə bilirik. Bu, bugünkü rəqəmdir, düzdür? Bəli, amma çox təəssüf olsun ki, niyə biz 100% təmin eləyə bilmirik? Ona görə ki, bizim əhdiyimiz, yəni bizim deyəndə Söhbət Respublikada olan fermerlərdən gedir, şirkətlərdən gedir. Əkilən taxılın böyük hissəsi bərk buğda növüdür. O bərk buğda növüdür ki, ondan makaron vermişil istehsalında istifadə olunur. Amma çörək üçün yalnız yumşaq buğda lazımdır. Ona görə də dövlətimizin başçısı, möhtərəm cənab prezidentimizin xüsusi tapşırığı olur ki, növbəti illərdə biz artıq özümüzü təmin etmək üçün yumşaq buğda əkilməsinə geniş yer verməliyik. Bax, məsələ bundan ibarət ki, biz əgər bunu təmin edə bilsək, fermerlərimiz elə əkin xətrinə əkin yox, fayda götürmək xətrinə taxılçılıqla məşğul olarlarsa, orada yumşaq buğda sortları daha məhsul doğru buğda sortları seçmək lazımdır. Bəli, münasib buğda sortları olmalıdır ki, ondan bəli, çörək istehsalında biz ondan istifadə edə bilək. Bax, bu nöqtəyi nəzərdən mən hesab edirəm ki, bizim həm fermerlərimiz, həm bizim Kənd Təsərrüfatı Nazirliyi, eyni zamanda bizim Kənd Təsərrüfatı Nazirliyinin tərkibində olan strukturlar əlbir olaraq elə bir işlər qurmalıyıq ki, biz özümüzü tam taxılla təmin edək. Başqa xarici ölkədən asılı olmayaq. Və o da bu günləri həm dövlətin nəzarətindədir, həm nazirliyin apardığı siyasətdədir, həm də bizim özümüzün aparılan elmi işlər, aparılan digər istiqamətli işlər, tədbirlər buna yönəlibdir. Təşəkkür edirəm sizə, İsrafil müəllim. Çox sağ olun ki, gəldiniz. Maraqlı hər zamanki kimi həm söhbət oldunuz. Minnətdaram. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun. Əziz fermerlər, kanalı dəyişmirsiniz, Real TV-də qalın. Fermerin real dostu çox qısa bir fasilədən sonra davam edəcək. Bəli, biz davam edirik. Fermerin real dostuna baxırsınız. Bugünkü mövzumuz taxıl biçinindən bağlıdır. Növbəti qonağım Agroservis Açıq Səhmdar Cəmiyyətinin Agrotexniki Xidmətlər Şöbəsinin müdiri Akşim Məmmədovdur. Akşim müəllim, salamlayıram sizi. Fermerlərin görüşünə xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram mən. Biz biraz əvvəl İsrafil müəllimlə maraqlı məsələlərə toxunduq. Ümumiyyətlə, Agroservis tərəfindən görülən bəzi işlərlə də bağlı təbii ki, danışdı. Amma istəyərdim sizlə daha detallı bu məsələlərə birbaşa rəhbərlik edən şöbənin, yəni şöbə sizin şöbədir, həm də məlumat verəsiniz ki, ümumiyyətlə, taxıl biçini mövsümü başlayıb artıq bir müddətdir gedir. İşlər nə yerdədir? Agroservis tərəfindən nə kimi işlər görülüb, həyata keçirilib? Təxminən ərazilərdə nə qədər kombaynınız var və s. və ilaxır. Buyurun. Bəli. Çox sağ olun, minnətdaram. İlk öncə bildirmək istəyirəm ki, hər il olduğu kimi bu ildə Agroservis Assosiasiya Cəmiyyəti olaraq cari ildə taxıl biçinin həyata keçirilməsi ilə bağlı cəmiyyətimiz öz üzərinə düşən vəzifələri yerinə yetirmişdir. Belə ki, bir sıra tədbirlər həyata keçirilmişdir ki, bunlardan ilk öncə bildiyiniz kimi taxıl
sahələrinə cəlb ediləcək kombaynlarımıza ilkin baxış keçirilmiş, onlar texniki cəhətdən yoxlanılmış, zəruri ehtiyac hissələri tədarükləri görülmüş və daha sonra kombaynların təmir prosesini həyata keçirmək üçün səyyar təmir briqadaları yaradılmışdır. Nəticədə cəmiyyətimiz tərəfindən 30-dan artıq yəni nasaz vəziyyət, texniki cəhətdən nasazlığı müəyyən edilmiş kombayn saz vəziyyətdə gətirilər, bu illərim mexanizatorlarımızın istifadəsinə verilmişdir. Və bundan başqa qeyd edim ki, bildiyiniz kimi 2019-cu ildən bəri taxıl yığan kombaynlarımızda artıq GPS elektron izləmə trekerlər quraşdırılmışdır ki, nə üçündür bu maraq? Bu GPS trekerləri mən ilk öncə kombaynlar quraşdırıldıqdan sonra bir neçə müxtəlif funksiyası vardır ki, belə ki, həmin GPS trekerləri vasitəsilə ilk öncə biz kombaynların işlədiyi sahələri müəyyən edirik və yaxud da müəyyən edilmiş vahid dislokasiya planımız var ki, həmin dislokasiya planına, kombaynların həmin dislokasiya planına uyğun işləyib işləməməyini, yəni müəyyən edilmiş trayektoriya üzrə hərəkət edib etmədiyini və görürük, yəni ki, təbii ki. Misal üçün, kombaynı sürən mexanizator sizə desə ki, Ağdaşdayam, baxırsınız ki, o Kürdəmirdədir, avtomatik müəyyənləşdirir, sadə edilərəsi. Təbii ki, biz bildiyiniz kimi cəmiyyət tərəfindən hər il olduğu kimi bu ildə vahid dislokasiya planı hazırlanır və o dislokasiya planı öncədən həm mexanizatorlara, həm Dövlət Aqrar İnkişaf Mərkəzinin əməkdaşlarına, həm yerli icra nümayəndələrinə və bələdiyyələrə bildirilir və həmin o dislokasiya planına uyğun olaraq biz kombaynları gündəlik olaraq, yəni mərkəzi aparatda, mərkəzi qərargahda onlayn GPS izləmə qrupumuz var ki, həmin GPS izləmə qrupu vasitəsilə gündəlik olaraq hər gün kombaynlarımız izlənilir və hansı kombaynın dislokasiya planına uyğun hərəkət etdiyini, hansı sahədə biçin apardığını və hətta günün sonunda nə qədər hektar bizim kombaynlar vasitəsilə gün ərzində nə qədər hektar taxıl sahəsində taxıl biçdiyini müəyyən etmiş oluruq. Müəyyənləşdirə bilirsiniz. Bunlar hamısı statistik olaraq toplanılır. Hal-hazırda ölkə ərazisində aqroservis tərəfindən nə qədər kombayn işləyir sahələrdə? Hal-hazırda bildiyiniz kimi aqroservis Azərbaycanda 650-dən artıq kombayn, cəmiyyətə məxsus kombayn biçinə cəlb edilmişdir və bugünkü gün artıq 20 gündən artıqdır ki, biçin həyata keçirilir və cəmiyyətə kombaynlar. Bəli, kifayət qədər kombaynımız var. Müəyyən qədər kombayn çatışmayan ərazidə gündəlik olaraq mövcud tələbata uyğun olaraq vahid dislokasiya planımıza uyğun dislokasiya cədvəli hazırlanır və bu dislokasiya cədvəli gündəlik olaraq yerli qurumlarımıza çatdırılır. Və həmin dislokasiya cədvəlinin köməyi ilə hansı sahədə kombayn çatışmamazlığı aşkar edilərsə dərhal həmin sahələrə kombayn cəlb edilir. Cəlb edilir. Akşin müəllim, GPS bu xüsusi qurğuların tracker dediniz də, trackerlərin. GPS trackerləri. Bu funksionallığında belə bir imkan var mı ki, misal üçün sizin dislokasiya planına uyğun olmayaraq deyək ki, mexanizator Ağdaşda olmalıdır, Kürdəmirdədir. Onun fəaliyyətini dondurursunuz və kombayn belə deyək də sönür. Bəli, təbii ki. Biz ilk öncə və GPS trekerinin əsas xüsusiyyətlərindən biri odur ki, əgər hər hansı bir kombayn bizim göstərişimizə əsasən, ya belə müəyyən edilmiş dislokasiya planına əsasən müəyyən edilmiş ərazidə öz biçinini həyata keçirməsə, yəni belə deyək, plandan kənara çıxarsa, dərhal bizim əməkdaşlarımız onu aşkar eləyir və həmin GPS treker vasitəsilə kombayn söndürülür. Və yəni kombaynı söndürməyi təhlükəsizlik baxımından dərhal həyata keçirilmir. Yəni o trekerin elə bir xüsusiyyəti var ki, biçin aparılır, çünki biz o kombaynı elə yerdə söndürə bilərik ki, o mali sahədə ola bilər, yəni o kombaynın hərəkəti üçün təhlükəsizlik ola bilər. Söndür komandası gedəndən sonra, bir neçə dəqiqədən sonra o mali sahəyə çıxanda və yaxud da harasa yolun kənarına verib sahənin bir qırağında saxladıqdan sonra artıq bir ikinci dəfə xoda düşmür. Bu ona görə olunur ki, siz qaydalar əsasında əvvəlcədən növbəli sistemlə planlı şəkildə ərazilər üzrə siyahı tutursunuz və həmin ərazilər o qaydalara, o plana uyğun şəkildə belə deyək də, biçilməlidir. Ümumiyyətlə qeyd edək ki, Aqroservis Aksiyamdar Cəmiyyəti olaraq bizim qarşımızda əsas hədəf ilkin olaraq 50 hektardan kiçik sahələri, yəni xırda orta təsərrüfat sahiblərinə məxsus olan taxıl sahələrini ilkin olaraq biçməkdir. Bildiyiniz kimi, Respublika üzrə ümumi taxıl sahəsinin harca 80%-ə yaxını orta və xırda təsərrüfat sahibinə, digər qalan hissə isə iri təsərrüfat sahiblərinə məxsusdur. Və biz ilkin olaraq xırda və orta kənd təsərrüfatı məhsulu istehsalçılarına xidmət göstəririk öz kombaynlarımız vasitəsilə. İlkin olaraq onların sahələri biçilsin
daha sonra isə çünki böyük təsərrüfat sahiblərinin özlərinin kombayn varlığı var. Kifayət qədər resurslar var ki, dövlət tərəfindən müəyyən edilmiş güzəşli şərtlərlə kombayn əldə etsə edə bilsinlər, lakin xırda fermerlərin isə bu imkan olmadığı üçün yəni dövlət olaraq biz yəni xırda orta təsərrüf fermerlərinin ilkin olaraq taxıl sahəsini biçirik ki, onlar yəni məhsulu vaxtında itkisiz yığılsın. Təşəkkür edirəm. Biz davam edəcəyik. Verilişimizin bir ənənəsi var. Bizdə fermerlər tərəfindən gələn və ən çox verilən suallar səsləndirilir. Eyni zamanda əməkdaşlarımız elə bölgələrə, ərazilərə yollanırlar. Orada müxtəlif təsərrüfatla məşğul olan insanlardan, fermerlərdən suallar alırlar ki, o sualları biz elə fermerin real dostunda səsləndiririk. Növbəti sual da sizin üçündür. Təklif edirəm ki, o suala qulaq asaq, siz cavablandırın, sonra mənim növbəti suallarıma cavab verəcəksiniz. Buraq. Osman Osmanlı, Yevlax rayon Mabinəsi kənd sakini. Bir sualım var sizə. Son zamanlar biçində növbəllik ilə bağlı maarifləndirmə aparılır. Növbəlliyin əhəmiyyəti nədir? Yevlaxdan Mabinəsi kəndindən indi sual növbəlliklə bağlı. Əslində o sualı mən verəcəydim. Fermerin sualıdır. Buyurun. Nah, yaxşı. Deməli, fermerimiz çox düzgün buyurdu ki, son zamanlar bildiyiniz kimi artıq biz Agrosert Asiyamdar Cəmiyyəti olaraq taxıl biçinini müəyyən edilmiş, öncədən müəyyən edilmiş növbəli prinsipi əsasında həyata keçiririk. Bu növbəli prinsipinin hər belə deyək, həm mexanizator üçün, həm də fermer üçün böyük bir əhəmiyyəti vardır. İlk öncə bildiyiniz kimi yerlərdə bunun üçün biz Dövlət Aqrar İnkişaf Mərkəzləri yerli icra nümayəndələr və bələdiyyələr, eyni zamanda bizim yerlərdəki qurum əməkdaşlarının bu iş onların koordinasiyalı fəaliyyəti nəticəsində baş verir. İlk öncə biçim başlamamışdan öncə belə deyək, hansısa may ayının ortalarından etibarən müəyyən konkret buketlər hazırlanır. Orada hansı belə deyək, sahədə hansı kombayn biçinə aparacaq, mexanizatın əlaqə nömrələri müəyyən edilir və fermerləri toplanılır, onlarla maarifləndirici söhbətlər aparılır və eyni zamanda mexanizatorlar da həmçinin maarifləndirilir, bildirilir ki, hansı ardıcılıqla biçin aparılacaq. Yəni, konkret başlanğıcı nöqtə müəyyən edilir və müəyyən edilmiş ərazi ardıcılığı üzrə biçin aparılır. Bunun əhəmiyyəti, deməli, təbii ki, bayaq israf mənim qeyd etdiyi kimi, mexanizator əhəmiyyəti ondan ibarətdir ki, kombayn, təbii ki, belə deyək, pərakəndə şəkildə deyil, müəyyən edilmiş ardıcılıq üzrə bu sahədən, A sahəsindən, B sahəsindən müəyyən edilmiş ardıcılığa keçir və müəyyən edilmiş müddət ərzində keçir. Həm də səmərəli. Bəli, həm də səmərəli olur və faydalı şəmsalı yüksək olur. Fermer üçün isə əhəmiyyəti ondan ibarət ki, hər bir fermer bilir ki, onun sahəsi təqribən hansı gün biçiləcək, nə vaxt biçiləcək və ona uyğun olaraq da öz lazımı, belə deyək, texnik nəqliyyat vasitəsinin gətirilməsidir və s. müəyyən hazırlıq işlərinin görülməsidir, yəni həmin vaxtda ərazidə olmasıdır, yəni bu kimi məsələləri artıq fermer qavazadan öncədən bilir. O növbəlli prinsipi hansı əsasına olur? Yəni, misal üçün, biz sizinlə fermeri sadə dildə desək, kənddə də bir 10 nəfər bizdən başqa da taxıl əkən fermer var. Necə olur ki, məsələn, mən birinci oluram, kimsə beşinci olur ərazi olaraq. Yəni, hansı şərtlər var? Ərazi, deyək ki, hektarına görə bu hesablanır, daha doğrusu sıralanma müəyyənləşdirilir. Yoxsa necə? Belə deyək, bu növbə, kəndlərdən növbə qurulma məsələsini bir qeyd etdiyim üçün Dövlət Aqrar İnkişaf Mərkəzləri və Yerli İcra Nümayəndəliyi ilə bələdiyyələrin koordinasiyalı fəaliyyəti şəklində müəyyən edilir. Onlar təklif edirlər. Çünki biz Agroservis Asiyamdar Cəmiyyəti olaraq kəndə kombayn təqdim edirik. Deyirik, filan kombayn, filan kənddə iştirak edəcək və həmin Dövlət Aqrar İnkişaf Mərkəzinin nümayəndəsi, yerli icra nümayəndəsi və bələdiyyələr orada artıq müəyyən növbə tuturlar qabazında, müəyyən cədvəl tərtib edirlər, kim hansı ardıcılığını. Təbii ki, ilk öncə kəndlərdə, yəni kəndin girişindən adətən müəyyən qədər hara səmərəlidirsə, onun yerli icra nümayəndələri daha gözəl bilir və həmin ərazidən ilk başlanğıc nöqtəni müəyyən edirlər və ardıcılıqla, müəyyən edilmiş ardıcılıqla biçini həyata keçirirlər. Bu siyahı hardasa olurmu? Deyək ki, hansısa bir portalda, fermerin görə biləcəyi bir yerdə və yaxud onlara kağız onlar, yazılı formada verilirmi ki, hər kəs bilir də vaxtı var? Onlar yerli icra nümayəndələri tərəfindən, yəni qeyd etdiyimi təqdim edilir. Hı-hı. Çox güman ki, yerli icra nümayəndələri tərəfindən də fermerlərə maarifləndirmə prosesində təqdim edilir. Çox gözəl. Sizə uğurlar. Çox minnətdaram. Sağ olun. Təşəkkür edirəm ki, gəldiniz. Faydalı həm söhbət oldunuz. Minnətdaram bir daha. Təşəkkür edirəm. Çox sağ olun. Vaxt bu dəqiqə ölkəmizdə ruzi bərəkət simvolu olan, rəmzi olan taxılın biçini gedir. Hər bir sahədə, kiminki sahəsində o taxıl biçilir. Bununla bağlı sizə düşünürəm ki, biz faydalı olmağa çalışdıq bu təxminən yarım saat ərzində.
İstənilən suallarınızla bağlı taxıl biçini, kombaynla bağlı, mexanizator məsələsinlə bağlı 1652 çağrı mərkəzinə zəng eləyə bilərsiniz. Bu Kənd Təsərrüfatı Nazirliyinin qaynar xəttinin nömrəsidir. Və təbii ki, bölgələrdə daimlər var ki, sizə dəstək olacaqlar. Amma həftənin 4-cü günləri, axşam saat 17:20-də fermerin real dostuna da baxın ki, bax burada sizə maraqlı, faydalı, lazımı informasiyaları çatdırırıq. Bələdçiniz mən idim, Ruslan Zeynal. Gələn həftə görüşəcəyik. Hələlik.